Torpaqları alıb gələcəm evə. O üç qardaşdan ortancı oğlunu gör nə edir. Xüsusi təyinatlı qüvvələrin şəhid giziri. Murovdağ və Hadrutda qəhrəmanlıq göstərən Rəşad Babayev. Qarşıda sonsuz yollar, öncə vətən torpağı. 1992-ci il iyunun 4-də Bakıda doğulub. Yenilməzlik sınağı. Qarşıda sonsuz. Nizami rayonu 109 saylı orta məktəbdə, daha sonra isə 277 saylı idman təmayüllü məktəbdə oxuyub. Yenilməzlik sınağı. Üç qardaşın ortancılı olan Rəşad uşaqlıqdan idmanla maraqlanırdı. Yazı vətən. 8 yaşından judo idman növü ilə məşğul olub. Yazı vətən yazısı. 20-dən çox qızıl, gümüş və bürünc medallara layiq görülüb. Yağmurlu yollar, şanlı yollar, uğurlu yollar. Yeni yetmələr arasında judo üzrə Azərbaycan çempionu olub. Uşaqlıqdan o qədər zəif uşaq idi ki, idmana qoyduq onu. İdmançı oldu, doğrudan da güclü uşaq oldu Rəşad. Elə özünü hamıya istətdi Rəşadın. Məktəbdə ən seçilən uşaqlardan biri idi. Məhəllədə, məktəbdə futbola marağı ilə seçilirdi. 2013-cü ildə Bədən Tərbiyəsi və İdman Akademiyasının məzunu olur. Candan öncə vətəndir. Təhsilini bitirdikdən sonra hərbi xidmətə yollanır. Son nəfəsdə sinə ona sipərdir. Xüsusi təyinatlı qüvvələrin qəbul kurslarından keçərək, 2014-cü ildə xüsusi təyinatlı qüvvələrin ən saylı hərbi hissəsində həqiqi hərbi xidmətə başlayır. Kiçik gizir, sonra isə gizir rütbəsini alır. Rəşad hərbi hissədə qrup komandiri kimi də fəaliyyət göstərib. Xüsusi təyinatlı qəhrəman 2019-cu ildə ailə həyatı qurub. 2016-cı ildə Türkiyənin İzmir şəhərində keçirilən EFES 2016 beynəlxalq təlimlərində fəal iştirak edərək sertifikatla təltif olunur. Xidmətdə olduğu hərbi hissədə keçirilmiş judo, Yunan-Roma və sərbəst güləş yarışlarında yüksək nəticələr göstərərək sertifikata layiq görülür. Həmçinin qüsursuz xidmətə görə 3-cü dərəcəli medalı və Azərbaycan ordusunun 100 illiyi yubiley medalı ilə təltif edilib. 2018-ci ildə keçirilən hərbi paradın iştirakçısı olur. İşdəyim də gəl, məzuniyyətdə idi, qayıtdı uşaq. Yayda bir də məzuniyyətə çıxacaq. Ailəsi və qardaşları ilə tez-tez danışırdı. Canan başının evdə yaşaydı. Adımız andımızda ana yurdum. 2020-ci il sentyabrın 27-sində başlayan vətən müharibəsində Rəşad da xüsusi təyinatlı qüvvələrin tərkibində döyüşür. Adımız andımızda ana yurdum. Kəlbəcərin, Cəbrayılın, Füzulinin və Xocavəndin, Murovdağ zirvəsinin və Suqovuşan qəsəbəsinin azad edilməsi uğrunda döyüşlərdə şücaət göstərir. Onun igidliyindən uşaqlar gəlib öz döyüşlü yoldaşları danışırlar, deyirlər. Biz gəlib çatanda artıq onlar o qədər ermənilər öldürmüşdülər ki, zarafatça bir-birlərinə deyirdilər ki, biraz da bizə də saxlayar duzda. Döyüşün ilk günlərindən ailə üzvləri Rəşaddan heç bir xəbər ala bilmirdi. Evə ilk dəfə zəng vuranda komandiri Rəşad Abdullayevin şəhid olduğunu bildirir. Hə, yaxşıyam, gördünüz məni? Narahat olmuyor. Torpaqları alıb gələcəm evə. Yaxşı, hələ bu qədər bəsdir. Gedirəm. Bu da bax Füzuli yolu, aldığımız torpaqların yolumuz. Üç qardaşdan ortancıl oğlunu gör nə edir.
4 dəfə, 5 dəfə o zəng vurdu o günü, oktyabrın 7-si ki, neyinirsiniz, nə var, nə yox. Şimdi özünüzdən müğayyət olun, mama, mən ola bilər bir neçə gün zəng vurmayayım sizə, nigaran qalmayın. Ondan sonra da ondan zəng gəlmədi bizə. Rəşad döyüşlərdən birində yaralı yoldaşının əlindən saniyələr sonra partlayacaq qumbaranı alaraq düşmənin üzərinə atır. Rəşad oktyabrın 10-da Hadrut qəsəbəsi istiqamətində gedən döyüşlərdə güllə yarası alaraq qəhrəmancasına şəhid olur. Həmin vaxt müharibədə olan qardaşı Rəsul Babayevdən Rəşadın şəhid olduğunu gizlədirlər. Dayısı oğlu Mehman Zaməddinov isə döyüşlərdə bir gözünü itirir. Rəşadın şəhid olma xəbərini ailəsi yalnız 3 gün sonra öyrənir. Babayev Rəşadın atası sözü dedim, bəli. Demin, gələrəm, nə məsələdir? Oğluğuz şəhid olub. Mən daha bilmədim özümü, necə saxlayayım. Ey karvan keçidi yollar üstündə, hər gələn yolçuya yol soran əskər. Rəşad Məştağada Şəhidlər Xiyabanında dəfn edilib. Prezident İlham Əliyevin sərəncamları ilə Rəşadət Ordeni, Vətən Uğrunda Medalı, İgidliyə görə, Kəlbəcərin azad olunmasına görə, Füzulinin azad olunmasına görə, Xocavəndin azad olunmasına görə medalları ilə təltif edilib. Məştağada yaşadığı küçəyə Rəşad Babayevin adı verilib. Yaxşı, özünüzdən müğayyət olun. Sağ olun.